Digər məsələ, biz demişdik ki, Ermənistan-Azərbaycan arasında sülh müqaviləsi imzalanmalıdır. Ermənistan bundan boyun qaçırmağa can atırdı. Çünki sülh müqaviləsi qarşılıqlı sürətdə ölkələrin ərazi bütövlüyünün tanınması deməkdir. Amma nəticə itibarilə buna da biz nail olduq və artıq Azərbaycan öz işçi qrupu müəyyən edib. Digər məsələ Zəngəzur dəhlizinin açılmasıdır. Buna da Ermənistan hər zaman maneçilik törətməyə çalışırdı. Amma yenə də baxın Brüssel görüşünün rəsmi açıqlamasına, artıq həm dəmir yolu, həm avtomobil yolunun Mehridən Zəngəzurdan keçməsi müəyyən olunub. Yəni buna da biz nail oluruq və mən demişdim ki, nail olacaq. Yəni biz gündəlik diktə edirik. Nəyin hesabına? Əlbəttə ki, müharibə nəticələrinin hesabına. Çünki biz qalib dövlətik. Ermənistan məğlub edilmiş dövlətdir. Bu reallığı hər kəs qəbul etməlidir və edir. Və gedən Azərbaycan-Ermənistan təmasları əsnasında bu amil əlbəttə ki, ön plandadır. Digər səbəb nədir? Bizim gücümüz. Ermənistan xarici dəstək olmadan ayaqda dura bilməz. Bunu onlar da yaxşı bilirlər bizdir. Amma biz müharibəni bütün təzyiqlərə, hədə qorxulara rəğmən elə aparmışıq və istədiyimizə nail olmuşuq. Öldü var, döndü, yoxdur demişik, buna əməl eləmişik və qalib xalq kimində yaşayırıq, üzümüz ax, alnımız açıq. Və əlbəttə bugün post-münaqişə gündəliyinin formalaşmasında Azərbaycan öz sözünü deyir və bu söz həlledicidir. Amma bununla bərabər biz heç bir qeyri-real tələb də irəli sürmürük. Biz deyirik ki, bizim ərazi bütövlüyümüzü tanıyın, sərhədləri gəlin müəyyən eləyək, hərə öz ölkəsində yaşasın, bir-birinin işinə qarışmasın. Biz bunu deyirik. Və mənim tərəfimdən irəli sürülmüş sülh müqaviləsi üçün 5 əsas prinsipin mahiyyəti də budur. O cümlədən bir-birinə qarşı ərazi iddialarından əl çəkmə prinsipi də böyük önəm daşıyır. Və Ermənistan rəhbərliyi bu 5 prinsipi qəbul edib. İndi nəsə əlavə etmək istəyir, amma əsas fundamental prinsiplər budur.